Sürücülər üçün sürücülük vəsiqəsi, nəqliyyat vasitəsinin qeydiyyat şəhadətnaməsi və digər sənədlərin daşınması tələbi aradan qaldırılır. Şəxsin nəqliyyat vasitələrini idarə etmək hüququ və onun avtomobilə sahiblik hüququnun olması dövlət yol polisi əməkdaşları tərəfindən bord kompüterlər vasitəsilə yoxlanılacaq. Məcəlliyə dəyişiklik layihəsi Milli Məclisin bugün keçirilən plenar iclasında müzakirələrdən sonra səs verməyə çıxarılaraq birinci oxunuşda qəbul edilib. İnzibati xətalar məcəlləsinə dəyişiklik layihəsinə dəyişikliklə inzibati cərimə növündə inzibati tənbeh tətbiq etmə haqqında qərar qanuni qüvvəyə mindiyi gündən 5 il müddətində icra edilmədiyi halda sonrakı vaxtlarda icra edilməyəcək. Avtoxuliqanlıq hallarının müəyyən edilməsi qaydaları da dəyişir. Sürücü aşkar surətə 2 və ya daha artıq mexaniki nəqliyyat vasitəsinin iştirakı ilə sürət yarışı həyata keçirdikdə avtomobilin bir və ya daha çox təkərini yolun səthindən qaldırmaqla idarə etdikdə avtomobili qəflətən sürətləndirməkdə davamlı olaraq təkərlərin yolun səthi ilə sürtünməsi səslərini çıxardıqda və ya yolun səthində çoxsaylı təkər izlərini buraxdıqda avtoxuliqanlıq etmiş sayılacaq. Avtomobil yollarında baş verən kiçik yol nəqliyyat hadisələrinə görə nəqliyyat axınının hərəkətini məhdudlaşdırmamaq və icraatı sadələşdirmək üçün də qanuna dəyişiklik olunur. Dəyişikliyə görə yol nəqliyyat hadisəsinin baş verməsində təqsirli olan şəxsin müəyyən edilməsi üzrə tərəflər arasında mübahisə olmadığı və həmin yol nəqliyyat hadisəsi nəticəsində sağlamlığa zərər dəymədiyi halda sürücü hadisə yerini tərk etməsinə görə inzibati məsuliyyətə cəlb edilmir. Yol hərəkəti haqqında qanuna dəyişikliyə əsasən sürücünün görünüş dairəsini məhdudlaşdırmamaq şərti ilə nəqliyyat vasitələrinin şüşələrinə örtüklərin, pərdə, jalyuz və plyonkanın çəkilməsi qaydasının Nazirlər Kabineti tərəfindən müəyyən ediləcəyi təklif edilir.